ilə sizləri tanış eləmək istəyirik. Mağazamızın ünvanı Bakı Vasımoy Bazarı, meyvə bazarının içində 30 nömrəli mağazadır. Mütləq şəkildə dükkanımıza gələrkən əlaqə nömrələrimizlə əlaqə yaratmağı unutmayın. Dükkanımızda tək şəxsiyyət vəsiqəsindən kredit şərtləri mövcuddur və bugün dəyərli müştərilərimiz mən sizə dükkanımıza yeni gələn məhsullar haqqında qısa bir və yaxud da geniş bir məlumat vermək istəyirəm. Videomuzu maksimal dərəcədə bəyənib kanalımıza abunə olmağı mütləq şəkildə unutmayın. Bu bizim üçün mütləqdir dəyərli müştərilərimiz ki, inşallah ki, qısa müddət ərzində YouTube kanalında inşallah ki, 100 min abunəni vuraq. Keçid eləyək məhsullarımıza, belə bir məhsullarımız ki, gəlib dəyərli müştərilərimiz, gördüyümüz bu nabur. Deməli, 6 müxtəlif ölçülü qazandan ibarət olan dəstimiz belə bir modeldir. Çox keyfiyyətli və çox gözəl bir məhsuldur. Rusiya istehsalı dəyərli müştərilərimiz dəstimizin tərkibində evə nə lazımdır? Hər bir aksesuar mövcuddur. Deməli, dəstimizin tərkibinə daxildir. Çaydan 3 litr 500 qram, çanik arası 1 litr 200 qram belə tutum olan belə bir dəst çaydan çanik. 3 belə bir yumru qazan naboru həm belə deyim, saxlamaq üçün, həm bişirmək üçün. İdeal bir məhsuldur, çox gözəl bir modeldir. 3 ədəd belə bir müxtəlif ölçü qazan, ən böyük qazanı 4 litr 500 qram su tutumuna malik olan qazandır. Bir də belə bir qazanlar. Əlavə kufşini və 3 müxtəlif ölçü ləyənləri də mövcuddur bu dəstimizdə, dəyərli müştərilərimiz. Belə bir ləyənlər indi çıxartmağa imkanı yoxdur bir-bir. Nəzər alarsınız inşallah. Bu gördüyünüz məhsul dəyərli müştərilərimiz sizlər üçün cəmi 189 manata, hamısı bir yerdə. Və dəyərli müştərilərimiz, dəyərimizə uyğun belə bir yeni model qazanlarımız gəlibdir. Ən böyük qazanı 4.5 litr tutum, ən kiçiyi 2 litrdir. İndi inşallah ki, ortanın da ölçüsünə baxın, mən sizlər üçün məlumat verəcəm. Bu orta ölçüdə 3 litrdir. Deməli, 4.5, 3 litr və 2 litr tutumuna malik olan bu dəstimiz sizlər üçün 65-ə satılırdı. Bugündən etibarən cəmi 50 manat dəyərli müştərilərimiz. Rəng olaraq gördüyünüz sarı rəng, qırmızı rəng. Bu gördüyünüz bu rəngi bilmirəm, yaşıldır səhv eləmirəmsə, belə bir rəngdə mövcuddur. Bunu həmiş bir daha qeyd edirəm, istəyinizə uyğun həm bişirməyə, həm saxlamaq üçün ideal bir məhsul dəyərli müştərilərimiz. Zəhmət olması yeni gələn müştərilərimiz artıq 2 dəqiqəyə keçməyə baxmayaraq, 140 nəfər canlımızda adam var. Zəhmət olmasa videomuzu maksimal dərəcədə bəyənin dəyərli müştərilərimiz. Çox xahiş edirəm, bəyənin. 100 bəyənməyə çataq, 100 min izləyicini vuraq. And ola Allaha, 100 min izləyicini vursam, 10 nəfər seçib hər adama bir dəstə bu qazanlardan hədiyə eləyəcəm. İnşallah ki, 100 min olanda elə bir kampaniya olacaq ki, siz qısa müddət ərzində bizi 200 min deyəcəksiniz. İnşallah ki, dəyərli müştərilərimiz, bəyənin yetər bizə. Belə bir dəstlərimiz gəlibdir, çaydan çanik. Bunların qiymətləri çıxmadığına görə vurğulaya bilmirəm. İnşallah ki, növbəti videolarımızda sizlər üçün ətraflı şəkildə məlumat verəcəm. Və vedrələrimiz, 12 litr tutumuna malik vedrələrimiz qiymət cəmi 20 manatdır hal-hazırda bizim dükkanımızda. Tək çaydanlarımız ki, gəlibdir, mən indi bir dənə stolu gətirim. Mən sizlər üçün ətraflı şəkildə dəyərli müştərilərimiz onlar haqqında məlumat verəcəm. Hal-hazırda dükkanımızda bir daha qeyd edirəm, möhtəşəm indirim kampaniyaları davam edir dəyərli müştərilərimiz. Siz gəlib yararlanın, həqiqətən də möhtəşəm indirimlərdir. İndi mən sizlər tək çaydanlarımızı da qeyd edəcəm, örmətli müştərilər. Hər kəs soruşur, məsələn, yağ bidonları var. 3 litr 500 qram tutumuna malik olan yağ bidonu siz müştərilərimiz üçün cəmi 14 manat dəyərli müştərilər. Nəzərinizə çatdırıram, rus malıdır, keyfiyyətli məhsuldur. Bax, bu gördüyünüz dəyərli müştərilərimiz Rusiya istehsalı emal çaydanlar. 3 litr 500 qram tutumuna malik olan bu çaydanlar 18-19-a satış olub, sizlər üçün cəmi 16 manata. Rənglər müxtəlifdir. Baxın, gördüyünüz kimi belə rənglərdə də mövcuddur. Və bunların uzun modelləri, hörmətli müştərilərimiz. Sizlər üçün cəmi 17 yox, 14 manat 50 qəpiyə dəyərli müştərilərimiz. Rənglər müxtəlifdir. Baxın, elə limonluları da var, elə qırmızı xallıları da var. Yəni ki, çeşid çoxdur. Hamısını üzə qoya bilmirik. Çünki, bax, fikir versəz, malın arxasında da mallar var ki, çünki vitrində hal-hazırda yer olmadığına görə, indi yəqin ki, onları görürüz. Yəni, çeşidlər çoxdur. Bir daha vurgulayıram, zəhmət olmasa canlımızda olanlar o qızıl barmaqlarımızla videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın ki, dəyərli müştərilərimiz. İnşallah ki, belə videolarımızın ardı davamı tez-tez gəlsin. Və istəkanların dendirimləri ilə mən sizləri tanış eləyəcəm. Bu gördüyünüz emal qazanların hər biri, bax, buradan başlayacaq.
istəyir dəyərli müştərilərin bu model, bu model, bu model, bu model, bu model və bu modellər. Hər biri dəyərli müştərilərimiz sizlər üçün cəmi 43 manat, 6.5 litr, sonra 4 yarımda səhvələrməmsən balacası, yəni belə bir şey olmalıdır, inşallah bunu birinə baxın, mən istəyirsin ətraflı deyim. Sonra müştərilərimiz bunların QR kodu olmalıdır üstündə. Baxın, 6 yarım bunun tutumudur, 4 yarım bunun tutumudur, 3 yarımda 3 litrdə bunun tutumudur dəyərli müştərilərimiz. Yəni ki, böyük ölçülərdir. Naxışlar da dükkanımızda gördüyünüz kimi müxtəlif dörməsli müştərilərimiz və bu modellər. Bir dənə düşüm, dükanda təkəm yəqin ki, nəzərə alarsınız ki, belə göstərməyə görə düşürdən yoxdur. Bax, bu gördüyünüz modellərində hər biri dəyərli müştərilər sizlər üçün cəmi 33 manata. Baxın, bütün modellər, bütün rənglər, bax, gördüyünüz kimi, hər bir rəngdə dükanımızda mövcuddur. Ağ, qara, bax, belə qırmızı qarışqalı, belə bir rəngdə. Bax, bu modellərin hər biri 33 manatla sizlər üçün təklif edirik. Buyurub gəlib dükanımızdan istədiyiniz məhsulları dəyərli müştərilərimiz əldə edə bilərsiniz. Hər kəsin gözlədiyi daha bir məhsulda gəlib dükanımıza. Gördüyünüz bu çay stəkanları nəzərinizə çatdıram ki, bax, bizdəki modellərin hər birinin karobkası bu şəkildədir. Baxın. Rus brendinə məxsus olan modellərdir dəyərli müştərilər və bizdə olan stəkanlar 6 manata, 7 manata satılan məhsullar olubdur. O bazarda satırlar 4-ə, 5-ə, onlar bu məhsullardan deyir və gördüyünüz kimi belə etiket qaynan gəlir, New Decision yazılır bu məhsullara. Bu məhsullar bugündən etibarən sizlər üçün 6 ədədi cəmi 4 manat hörmətli müştərilərimiz. Naxışlar dükkanımızda müxtəlifdir. Bax, gördüyünüz kimi bizdə olan məhsulların hər biri bu naxışda, bu karobkada gəlibdir. Armudular da var ki, burada. Armuduların da hər birini sizlər üçün 6 ədədini cəmi 4 manat hörmətli müştərilərimiz endirmə qoyduq. Artıq armudu da və çay stəkanlarının da qiyməti 4 manat da hal-hazırda. Modellərimiz müxtəlifdir dəyərli müştərilərimiz. Bax, bu gördüyünüz bakallar yeni gəldi dükkanımıza. Qiymətləri çıxmadığına görə sizlər üçün məlumat verə bilmirəm bu haqqında. Yəni ki, elə baha olmaz. İnşallah ki, növbəti videolarımızda qeyd edilənəcək və endirimlə qoyulacaqdır. Bu məhsullarımız hal-hazırda dükkanımıza çox gəlibdir. Sonra, bax, bu gördüyünüz Türkiyə istehsalı Paşa Baxça firmasına məxsus olan bu modellər 6 ədədi cəmi 28 manat dəyərli müştərilər. Bu gördüyünüz məhsullar 6 ədədi 22 manata. Bax, modellər çoxdur. Baxın, bu modellər hər biri 6 ədədi 15 manata. Bax, bu modellər 15 manata. Bax, rənglər müxtəlifdir. İndi çox vaxtımızı almaq istəmirəm eyni modelə görə. Bax, gördüyünüz kimi bu rənglərin də hər biri dükkanımızda var dəyərli müştərilərimiz. Bir də yox. Bax, bu gördüyünüz modelimiz yeni gəlib hal-hazırda dükkanımızda mövcuddur. 6 ədədi cəmi 15 manata Paşa Baxça firmasına məxsusdur. Gündəlik istifadə üçün və ya obyekt üçün əldə edə bilərsiniz. Belə zərli modellər var. 10 manat da hal-hazırda endirmə qoymuşuq. Bu gördüyünüz məhsulun 6 ədədini 9 manat endirmə qoymuşuq. Bax, bu model var, sadə model. 6 ədədi 11 manatdır dəyərli müştərilərimiz. Sonra modellər çoxdur. Bax, yeni gələn məhsullarımızdan biri bu məhsuldur. Mən onu da göstərəcəm sizlər üçün. Çünki bu mənim işimdir dəyərli müştərilərimiz. Zəhmət olması yeni gələnlər videomuzu bəyənib kanalımıza abunə olmağı mütləq şəkildə unutmayın dəyərli müştərilərimiz. 100 bəyənməyə çatdıraq canlımızı və belə bir gözəl məhsullarımız gəlibdir. Qiymə, rəng olaraq iki rəngdədir. Bax, belə bir gözəl rənglərdədir dəyərli müştərilərimiz. Karobkalar ideyaldır. Həm gündəlik, həm cəzdi ala biləcəyiniz məhsullardan biridir. Belə bir gözəl modellər. Bir ədəd krafinqa, 6 ədəd də belə bir çaşqalar. Çaşqaları tək-tək evdə istifadə edə bilərsiniz. Belə deyim, dəst şəkildə də əldə edə bilərsiniz. Qiymət 35 manat olubdur sizlər üçün. Bugündən etibarən cəmi 23 manat dəyərli müştərilərimiz. Zəhmət olmasa əziyyətimizi qiymətləndirib videomuzu bəyənin. Bax, belə indirimlərimizi tez-tez görmək üçün 13 manat dəyərli müştərilərimiz, 12 manat, bax, bu məhsulda indirim olundu. Sizlər üçün dəst şəkildə cəmi 23 manatı. Bax, belə bir möhtəşəm dəst. Bunun elə tək çaşqasının bir ədədinin satışı 3 manat 50 qəpiydi. Yəni ki, 6 ədəd elə 21 manatdır. Demək olar ki, 6 ədəd çaşqanın qiymətinə bir ədəddə krafinka əldə etmiş olursunuz. Çox gözəl məhsullardır. Gümüşü modelləri çox müştəri bizdən soruşurdu. Bax, bunların gümüşüsü.
yanımıza geldi. Qiymət olarak cəmi 45 manatdır değerli müştərilərimiz. Endirim kampaniyamız yalnız 3 gün davam edəcək bu qeyd elədiyim məhsullara. Bax gördüyünüz kimi 4 dənəlisi də var. 4 dənəlisi də 55-60 manat yox. Cəmi 50 manata sizlər üçün təklif edirik. Bax bu gördüyünüz model sizlər üçün cəmi bu gündən etibarən 9 manata. Bu məhsullar həm qırmızı həm qara rəngdə tükanımızda mövcuddur. Cəmi 28 manata. Bu gördüyünüz saxlama naborları böyük ölçülərdə vakum qapaq. Gördüyünüz rənglərin hər biri tükanımızda mövcuddur. Sizlər üçün cəmi 11 manata. Bu gördüyünüz modellər dəyərli müştərilərimiz tükanımıza yeni gəldi. Bax bu məhsullar. Hal-hazırda bax böyük meyvə qabıdır belə bir gözəl model. Qiymət cəmi 28 manata. Bax bu gördüyünüz modellər böyük ölçüdür. Böyük konfet qabı istəyən müştərilərimiz ki var ha. Bax onlar üçün gətirmişik. Cəmi 19 manatdır qiymət hal-hazırda bizim dükanımızda. Sonra bax bunların belə modellərimiz gəldi. Bax bunlar 19 manat dəyərli müştərilərimiz. 22 yox 19 manata. 19 manata estağfurullah. 22 yox 19'a. Bax 19 manata. Bax bu gördüyünüz meyvə qabları 28 manata. Belə bir məhsullarımız var dəyərli müştərilərimiz 10 manata. Bax meyvə qabının belə modelləri də var. Gözdən qaçan modelləri olur. Bax belə bir gözəl məhsullar. Hər biri dəyərli müştərilərimiz hal-hazırda dükanımızda endirimdədir. Bax bu modellər. Tort üçün çox müştəri soruşur da bizdən yenidən gəldi. Qiyməti də 16 yox 14 manat endirmə saldıq. Naxışları müxtəlifdir nəzərinizə çatdırıram. Çox belə deyim müxtəlif naxışlar da var. Bax belə bir meyvə səbətimiz ki gəlibdir. Qiymət sizlər üçün cəmi 7 manat dəyərli müştərilərimiz. Gördüyünüz kimi türk malıdır, rəzəri falan gedən məhsullardan deyil. Həm belə modeli, həm belə modeli. Bu model 8 manatdır. Bu modelin də qiyməti cəmi 7 manatdır. Çörək qablarımız yenidən gəldi. Qiymət 10 manatdır. Bax gördüyünüz kimi müxtəlif naxışlar və bu məhsulların hər biri təmiz türk malıdır. Hörmətli müştərilərimiz. Nərəngcilər müxtəlifdir. Parçası çıxır və rahat yuyulur. Kvadrat, yumru model demədən. Hər birinin qiyməti sizlər üçün cəmi 10 manata. 14 yox 10 manat dəyərli müştərilərimiz. Plus, indi çoxunuz bilir bilməyənlərə qeyd etmək istəyirəm ki, bunların parçası bax, bu şəkildə içindən çıxır və siz bunun pastavkasını meyvə qabı kimi də istifadə edə bilərsiniz. Yəni ki, belə çox funksional bir məhsuldur. Rəngləri də dükanımızda çox, hətta baxın, çəhrayı rəngi çox müştəri soruşurdu. Gəlibdir, qiymət də cəmi 10 manat, hörmətli müştərilər. 200 nəfərdən yuxarı canlımızda insan var, zəhmət olmasa videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın, dəyərli müştərilərimiz. Belə indirimləri sizlər üçün tez-tez eləyək, 100 bəyənməyə çatdıraq canlımızı. Bu bizim üçün həqiqətən də çox vacibdir. Hətta görürsünüz də çöldə olan soyuğu da özünüz görürsünüz. Yəni bu soyuqda mən qalıb sizlər üçün canlı açıram dəyərli müştərilərimiz ki, həm özümə görə, həm də sizlər üçün ki, yeni gələn mallarımızla həm sizləri tanış eləyək. Həm də ki, biz də 5 manat, 3 manat çörək pulu qazanaq. Bax, həmişə olduğu üçün, bax, çölə mən sizlər üçün göstərim. Görürsünüz, bir nəfər qalmayıbdır. Tək mən qalmışam. Ona görə də 100 bəyənməyə çatdıraq. İnşallah ki, davamı da sizin tərəfinizdən gələcəkdir. Bu gördüyünüz məhsul dəyərli müştərilərimiz yenidən gəldi, bitmişdi dükanımızda. Hal-hazırda siz müştərilərimiz üçün cəmi 12 manat dəyərli müştərilərimiz təqdim edirik bu məhsulları. Həm ləpəsi... Həm şirniyyat qabı gördüyünüz kimi mövcuddur və ayaqlı modeldir. Hörmətli müştərilərimiz, ayaqlı model Kristal Gallery firması zəri getməyən belə bir həm ləpə, həm şirniyyat. Fərq demədən 12 manata. Bax, bu məhsullar, hörmətli müştərilər, bitmişdir dükanımızda həm şirniyyatı, həm də ki ləpəsi. Qiymət sizlər üçün cəmi 12 manat indirimdədir. Fərqi yoxdur. Ləpə şirniyyat 12 manata. Bax, bu gördüyünüz modellər, hörmətli müştərilərimiz, həm ləpəsi, həm də şirniyyatı. Gördüyünüz kimi malımız da kifayət qədər gəlibdir. Sizlər üçün cəmi 12 manat endirimdə. Bu gördüyünüz modellərdə bir çox müştəri soruşur. 25 manata qoymuşdur. Bu günün etibarən cəmi 23 manata. Pol xrustaldır şüşəsi nəzərinizə çatdıram. Çox gözəl bir məhsuldur. Yaxınlaşıb dükanımızdan əldə edə bilərsiniz. Yeni gələn məhsullarımız da çoxdur. Bir daha qeyd edeyim hörmətli müştərilərimiz. Bax bu modelimiz. Hal-hazırda 23 manatdır dükanımızda belə bir gözəl model. Bunun da öz belə deyim istəyənləri var idi. Çox müştəri də zakaz eləmişdi. Gətirmişik artıq 23 manata.
Gördüyünüz kimi bu da şirniyat qabısı, bu da ləpə qabısı. Ləpəsi də var, şirniyatı da var. Babayaq göstərdiyim meyvə qabının burada belə bir böyük ölçüsü də var. 28 manatdır. Hətta bax bu model görürsünüz, içi bəzəklidir. Buradakı model üçün içi sadə modeldir. Qiymət cəmi 23 manat. Hörmətli müştərilərimiz, belə bir gözəl model, ideal bir məhsuldur. Yaxınlaşıb dükanımızdan əldə eləyə bilərsiniz. Bu modelləri də göstərmək məcburiyyətindəyəm. İndi bir çox müştəri qeyd eləyəcək hər dəfə göstərirsən. Amma ki mənim İşim budur. Zəhmət olmasa son 13 nəfər qalıb 100 bəyənməyə. Bəyənin 100-ə çatdıraq bu canlımızın bəyənməsin. Daha çox müştəri gəlsin. 250 nəfər yox. Bu canlıda bugünkü gündə 1000 nəfərdən artıq insan oturmalıdır. Çünki əziyyətimizi qiymətləndirən müştərilərimiz kifayət qədər çoxdur. Hər bir bizə dərin təşəkkürümü bildirirəm. Bu gördüyünüz ləpə qabı dəyərli müştərilərimiz sizlər üçün cəmi 7 manat endirimdə. Həm ləpəsi, həm şirniyatı gördüyünüz kimi dükanımızda mövcuddur. Bu gördüyünüz meyvə qabı hal-hazırda bizim dükanımızda 10 manata. Bu gördüyünüz meyvə qabı bizim dükanımızda hal-hazırda 7 manata. Bax bu model 10 manat hörmətli müştərilərimiz. Çuğunlar baha deyil, yəni kifayət qədər münasib qiymətə qoyulubdur və nəzərimizə çatdırıram ki, dəyərli müştərilərimiz, çuğun modellərin qiyməti ölçüsünə görə dəyişilir. Hər bir malın öz qiyməti var. Məsəl üçün, mən sizə bir qısa məlumat verim, baş ağrısı olmasın. Bu məhsul gördüyünüz kimi 1, 2, 3, 4, 5, 8, 9, 12 predimentdən ibarətdir bu məhsullar. Hətta bəzi insanlar predimentə qapaqları da sayır. Qapağı sayanda o şey çox olur da. Bunun gətirirlər məsələsi. İndi açıq deyəcəm mən sizə 190-a gəlibdir. 199-a hətta 195-ə qoyuram bu məsələ. 5 manat üstünə pul qoyuram da sizlər üçün də bu boyda dəstən. Amma bir çoba 5 manatı elə insan var ki, gətirir məsələn. Bunun içində ləyən var. Bu ləyəni bir çox müştəri də istəyir. Çünki nəyə görə? Evində tək uşağı olanlar ki, var ki, sağlamlıq üçün bu məhsulları, məsələn, yemək pişirməyə, qızdırmağa görə, məsəl üçün deyirəm, və yaxud da xırda işlərində məhsulu rahatlığına istifadə edə bilir. Bunu satır 10 manata tutaq ki, içindən 3-4 dənə parçasını satır, qoyur tutaq ki, sizlər üçün 180 manata. Amma o 2 dənə parçanı çıxardıb 15 manata, 10 manata satanda bu məhsul artıq onun üstünə satış qiyməti, belə deyim də, satı, belə dəst şəkil də gəlir oturur qiyməti 210-a, 220-yə. Ona görə də görürsünüz 195 ara 220 ara. 25-30 manat elə bizdən bahasına satır. Ona görə də bizdə dəstin tərkibində nədir? Odur dəyərli müştərilərimiz. Çünki belə deyim mən sizlər üçün biz halallıqla işləyən insanlara şükür Allaha ki, yəni ki bu dükana bugünkünə kimi 1 manat haram pul daxil olmayıb, ola da bilməz. İnşallah ki, belə də davam olacaqdır. Bu modellərimiz gəlibdir dükanımıza. Çox müştəri soruşurdu bu modelləri. Bitmişdi, yenidən gəldi. Və 3 modeldə gəlibdir dəyərli müştərilərimiz. Hər biri kilit funksiyasında var bu məhsullarda. Bax, belə bir modellərdir. Bu məhsulların, bax, bu 7 manatdır. Bu 10 manatdır. Bax, bununla bu eyni modeldir, amma bu 7 manatdır. Fərqini necə hiss eləyərsiniz? Fərq olaraq, harca baxanda bunlardan nisbətən kiçikdir və bu modellər də dəyərli müştərilər. Bax, fırlanma funksiyasını mən sizlər üçün göstərim. Bax, görürsünüz, bu şəkildə fırlanır. Hal-hazırda da qiymət olaraq endirimdə 10 manatdır. 12-yə satırdıq 10 manata. Və nəzərimizə çatdırım ki, bu məhsul təmiz türk malıdır. Və bu modelin fırlanmağını görürsünüz, dəyərli müştərilərimiz. Biraz zəifdir ona baxanda. Yəni ki, ucuz mal, belə deyəm, yəni bu bahalı maldır. 12-14 manat satışı, 10 manata salmış. Amma bu model elə 7 manat olub təmişə. Yenə də 7 manata qoyuruq bu məhsulu və bu modeli. Bax, görürsünüz, fırlanma funksiyasında özünüz hiss edirsiniz ki, yəqin ki, ekran qarşısında. Çox belə deyim, bu məhsullar ideal məhsullardır və uzun ömürlü məhsullardır. 10 manat da qiymətidir. Yəni ki, birini aldınız, 5 il, 3 il səliqəyə işlətsəz, bəlkə də çox istifadə edəcəyimiz məhsullardan biridir. Mən bu məhsulu göstərmək istəyirəm qaşıq çamadan naborun. 86 parçadan ibarət olan qaşıq çamadan naborumuz hal-hazırda bizim dükanımızda endirimdə dəyərli müştərilərimiz. Üzəri lazer işləmə, material nikel. 86 parça 12 nəfərlik olan bu modelimiz 2 mərtəbədən ibarətdir. Qiymət olaraq da hal-hazırda bu məhsulumuz siz müştərilərimiz üçün cəmi 130 manata saldıq.
Bax belə deyim, maqnit gətirin yanınızda. Bax pastandı, qaraldı, maqnit götürdü. Mən bunu sizə pay verəcəm. Yəni ki, məhsuluma da başımla cavab deyəm. İstənilən il, istənilən qədər də zəmanət verirəm bu məhsulu. İtməsə, batmasa, bez problemsiz işlədəcəksə, hətta bu məhsulların içində belə bir məhsul da var ki, kofe qaşığı. Bir çox belə deyim, modellərdə olmur. Qiymət hal-hazırda 130 manata, yağmurun çamadanları 179 manata və bu çamadan dəyərli müştərilərimiz sizlər üçün cəmi 85 manata, 79 manata hətta, 79 manata ala bilərsiniz. Abbasova Arabova yazıb, qaşqın abunu aldım, qaraldı, bu necədir görəsən? Dəyərli müştərilərimiz, baxın, 79 manata bu da var. Bax, indi mən sizə belə göstərim də. Bax, bu modellər və bu model arasındakı fərqi. Bax, bu modelə yazılıb ki, Stellens Stel. Hətta bunun da üzərinə yazılıb, 18-də bu materialı istəyir, stelin stel. Bu modellər, belə deyim, yəni ki, polad tərkibli gedir, amma ki, polad tərkibli deyil, dəmir tərkiblidir bu məhsullar ki. Ona görə də nətər deyim və indi materialını necə göstərir. Bax, bunun məsəl üçün, ara qoyayım mən bunu. Baxın, buna baxın, buna baxın. Yəni, özünüz fərqi istəyəcəksiniz. Görürsünüz? Yəni ki, bu model maqnit götürür. Yəni, tərkibində dəmir var, amma bu modelin tərkibində dəmir yoxdur. Plus da dəyərli müştərilərimiz bu modellər təmiz firma malıdır və Alman brendinə məxsus olan məhsullardır. Rahatlıqla alıparıb əldə edə bilərsiniz, bu məhsulu da ala bilərsiniz. Yəni ki, gərək qoruyasınız, yudus, necə deyim, qurulayıb qoyasınız. Yəni ki, belə, hər bir məhsul bunu aparın atın suya həftələrlə qalsın, bir problem olansız deyil, bir problem də yaratmayacaq bu məhsul sizə. İdeal bir məhsuldur. Bax, hətta belə modellər var. Yağmurun modelləri sadəcə olaraq çamadanına görə fərqlənir. Qiymət 179 manata. Abedinin servisi mən sizlər üçün təqdim eləmək istəyirəm. Gördüyünüz Abedinin servis 132 parçadan ibarətdir. 12 nəfərlikdir. Dəstimizin tərkibinə 12 nəfərlik çayını, Abedini, hər bir aksesuar daxildir dəyərli müştərilərimiz. Belə bir tərkib olaraq farfordur, qab yuyan maşına uyğundur, istənilən dərəcədə istədikdə də yuya bilərsiniz. Qiymət olaraq dəyərli müştərilər hal-hazırda sizlər üçün cəmi 280 manata endirmə salmışıq. Yaxınlaşıb dükkanımızdan əldə edə bilərsiniz. Bunlar maksudundur, indi keyfiyyəti yaxşıdır, amma ölçüləri biraz balacadır. Cehizliyə yaramır. Yarıyır, belə deyim də, yəni ki, yarıyır. Amma ki, adətən, belə deyim, qonaq üçün də, belə deyim, alır. Məsələn, cehizliyini çox müştəri alır, kamota qoyur. Yox, əgər cehizlik qonaq dəsti kimi almaq istəyirsinizsə, ideal məhsuldur. Qiymət olaraq hal-hazırda bizim dükkanımızda cəmi 220 manatdır. Və bu məhsul hal-hazırda bizim dükkanımızda cəmi 330 manat, 132 parça yağmur firmasına məxsus olan bir modeldir. Modellərimiz çoxdur. Məsələn, burada paltar şulkalar gəlib, qışdır hal-hazırda. Hər kəsin endiriminə, belə deyim, evinə lazım olan məhsullardan biridir. Qiymətlər də çox münasibdir. 24 manatdan başlayır, bax, bu məhsullar. Hər biri də Çınqıllıoğlu firması, Türk brendidir, 24-ə, 28-ə, yəni ki, hətta 55-60 manata qədər qeyd olunan məhsullar dükkanımızda mövcuddur. Mən sizlər üçün dəm çayniklərini göstərmək istəyirəm. Say olaraq əlimizə bugün çox gəlibdir. Nə qədər istəsəz belə bir modellər. Hal-hazırda bu məhsullar bizim dükkanımızda cəmi 3 manat endirimdədir, hörmətli müştərilərimiz. Gördüyünüz kimi nə qədər istəsəz var. Bunların endirimə qoyanda adətən müştərilər gəlir kasetlə alır. Yəni ki, 6-6. Ona görə də belə deyim, yaxınlaşıb əldə edə bilərsiniz. Çalışın ki, gec gəlməyin. Çünki belə bu tip ucuz modellər çox qalmır. Belə dəyərli müştərilərimiz, sonra qaşıqları mən sizlər üçün təqdim edəcəm inşallah ki, inşallah ondan əvvəl bir iki məhsulumuz ki var burada, şüşə mallar, müştərilərimiz çox soruşur. Bax, belə tipdə şüşə mallarımız gəl, salat üçün ideal məhsuldur. Bir ədədi 2 manatdır, zəhmət olması 300 nəfərdən yuxarı artıq canlımızda müştəri var. Videomuzu bəyənin dəyərli müştərilərimiz, 200 bəyənməyə çatdıraq inşallah videomuzu, əziyyətimizi qiymətləndirin, çox xahiş edirəm. Belə deyim, bu soyuqda, bu, belə deyim, yağışda qalmışam mən buradakı sizlər üçün video çəkəm. Videomuzu bəyənin, paylaşın, çox xahiş edirəm öz dostlarımız arasında. İnşallah ki, qısa müddət ərzində 100 minə çatacaq. Mən əminəm buna, sizlərə də güvənirəm. Və bu gördüyünüz modellər, bu modellər, hal-hazırda bizim dükkanımızda cəmi 4 manata dəyərli müştərilərimiz. Bax, bunun, bax, bu ölçüsü 5 manatdır. Yəni ki, 2 manata var, 3 manata var, üçlük də var. Bax, burada arxada 3 manatlıqları da var. Bax, bu modellər. Plus ən böyüyü də
Cəmi 6 manatdır, dəyərlənmişdir. Əl ölçüsü ilə mən bunu istərsən çünki belə bura qoyum göstərəm. Bax, əl ölçüsü ilə göstərirəm, böyük ölçüdür. Kifayət qədər də gözəl modeldir. Bax, bu modelləri mən sizlər üçün təqdim eləmək istəyirəm. Gördüyünüz kimi şüşəsi polixrustal, qiymət cəmi 15 manatdır endirimdə. Görə həm gümüşlüsü, həm qızılısı, həm də ki kvadrat modelləri mövcuddur. Yəni say olaraq dəlimizdə nə qədər istəsəz var, 15 manat hal-hazırda. Mən bir dənə padnoslarda göstərim və bəzi müştərilər var ki, gəlir belə modellərdə istəyir. Yəni ki, gətirmişik müştərilərimiz üçün. Bu ölçü 30 manatdır. Bu ən böyük ölçü, yəni ki, böyük, yəni ki, kifayət qədər böyük meyvə qabıdır. 35 manatdır və bunun belə bir şirniyyat qabları da var. Və çox ideal bir məhsuldur, dəyərli müştərilərimiz. Alıb əldə eləyə bilərsiniz. Ağır, keyfiyyətdə, əsl cehizin mallarıdır. Və belə bir meyvə qablarımız ki, gəlibdir. Qiymətini hal-hazırda 11 manata qoymuşuq endirimə. İndi videonun, canlının videosu biraz bulanıq ola bilər. İnşallah ki, bacardığımız qədər canlımızı təkmilləşdirməyə çalışırıq ki, daha belə deyim aydın şəkildə məhsulları sizlər üçün göstərək. Bax, belə bir məhsullarımız ki var, sizlər üçün hal-hazırda cəmi 18 manat dəyərli müştərilərimiz. Bir vaxtın, belə deyim, 25-30-dan satılan modelləri olub, cəmi 18 manata, orta ölçü 35-ə satılırdı, 27 manata salmışıq indirimə. Böyük də 45-50-yə satılırdı, cəmi 35 manata da onu qoymuşuq indirimə. Bax, belə məhsullarımız var dükkanımızda, baxın, belə modellər, bax, belə modellər, 48-ə salmışıq, bax, 4 dənəli, endirimdədir hal-hazırda, bax, bu modeli dəyərli müştərilərimiz, fırlanan model, şüşələri çıxır və rahat şəkildə yulur, hal-hazırda sizlər üçün cəmi qoymuşuq 38 manat endirimdə. Bax, belə modellərimiz var, hörmətli müştərilərimiz, 3 dənəli, axırıncı paylaşım 50 manat olmuşdu. Bugündən etibarən sizlər üçün bax bu məhsul. Bax belə bir polixrustal şişə ilə rəngi qətiyyən getmir. Qiymətdəki cəmi 45 manat hörmətli müştərilərimiz. İdeal məhsul, ideal da qiymətə sizlər üçün təklif edirik. Yağmur firmasının komod naboru 139 manata. Beşli dəst, belə bir gözəl model. Bax bunun içli çöllü ətraflı göstərirəm. Çox ideal bir məhsuldur. Yağmur firması Türkiyə istehsalıdır. Və dəst şəkildə, beşli şəkildə qiymət sizlər üçün 139 manata. Çox insanlar, bax diqqətli olun, mən həmişə məlumat verməyə özümə borc biləm. Bir ədəd konfet qabı ilə biz satan qiymətə satırlar. Konfet qabının bir dənəsini 25-30-a satırlar. Amma bizdə xeyir, bizdə komplek şəkildə o qiymətə satılır. Bu gördüyünüz komod naboru sizlər üçün cəmi 109 manata. Əlavə modellərimiz, çox hörmətli müştərilərimiz, hər misi ilə bir-birisləri tanış edəcəm, canlımızda da kifayət qədər müştərilərimiz var, şükür Allaha. Və bu gördüyünüz modellər, xamilyon, 129 manata, 125 manat hətta sizlər üçün. Və burada belə bir dəst istəkanlarımız gəlibdir. Və bizdəki olan modellərin hər birinin üzərində belə bir zınaqlar var. Yəni ki, mənşəyi bəlli olmayan məhsulları dəyərli müştərilərimiz ucuz qiymətə alıb, xahiş edirəm, gəlib bizim dükkanımızda vurğulamayın ki, filan yerdə məsəl üçün siz satan qiymətdir. Bizdən aşağı ola bilməz. Bir daha, mən həmişə dediyim kimi, biz yaxşı malı gətirib ucuz qiymətə satmışıq həmişə. Öncəliyimiz ondan ibarətdir. Müştərilərimiz də şükür Allaha kifayət qədər bəyənən müştəri var. Bax, bu modellər 6 ədəd. İstəkan 6 ədəddən əlbəki. Bugündən etibarən siz müştərilərimiz üçün əlimizdə də nə qədər istəsəz var. Siz müştərilər üçün cəmi 10 manat 50 qəpik nə qədər də istəsəz əlimizdə var. Yağmur. Şey, boğazım qurdu. Yağmur firması Türkiyə istehsalı gördüyü çaşqa naborları 18 manat hal-hazırda. Bax, firuzəyi də hər birini 18-ə salmışıq. Farfor. Üzr istəyirəm. Farfor çaşqalar, hörmətli müştərilər, hər kəs soruşur, farfor çaşqa. Baxın, kifayət qədər yüngül material, tərkib təmiz farfor. 6 ədəd çaşqa, 6 ədəddən əlbəki, bugündən etibarən siz müştərilər üçün cəmi 23 manata. Ədviyyat naborları, 50 manat yox, 46 manata. Baxın, 65 manata satılırdı, bugündən etibarən sizlər üçün 46 manata. Bax, bu modellər 45-ə satılırdı, 35 manata. 45-ə satış olub, 35 manata. Burada gördüyünüz ədviyyat naborlarının hər biri sizlər üçün 32 manata. Silikon qaşıq naboru, 12 predimint. Bax, bir-bir canlımızda çox adam var. Göstərmək istəyirəm hər kəsə ki, hər kəs də görsün. Və dəyərli müştərilərimiz hər kəs də gəlib yararlana bilsin. Zəhmət olmasa videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın. Qısa müddət ərzində 100 min izləyicini bırax dəyərli müştərilərimiz. Bu il
il sonuna qədər inşallah ki çatacaq. Bir gecəyə də ola bilər, bir ilə də ola bilər. Bir daha həmişə qeyd elədiyim kimi. Bax, dəstimizin tərkibinə əlavə dəyərli müştərilərimiz daxildir pastavka, yəni ki bunun qabı. Bir-birində sizlər üçün tez bir şəkildə göstərəcəm. Qiymətini də qeyd edeyim ki, bu dəstimizin hamısı bir yerdə cəmi 19 manata endirmə düşübdür. 19 manata. Bir ədəd belə bir qaşığı, bir ədəd belə bir maşa. Bir ədəd belə bir qaşıq, dəyərli müştərilərimiz, özünüz də sayın. Bir ədəd belə bir çömçə, bir ədəd də dərin çömçəsi. Bax, belə bir model. Bir ədəd, belə deyim, tort üçün, tort qarışdırmaq üçün, bunun adını bilmirəm, yazarsınız özünüz. Yəqin ki, bildilər də müştərilər. Bir ədəd belə bir qab, yumurta, belə deyim, şirniyyat üçün, şortqa. Bir ədəd belə bir... bu nə üçündür bilmirəm, müştərilərimiz bilər yəqin ki, bir ədəd belə bir spatula, bir ədəd makaron süzmək üçün belə bir qabı, bir ədəd də belə bir, indi bunun da əslində belə gəlib, iki dənə bundan qoyublar, amma digər məhsullarda elə deyil. Yəqin ki, bir ədəd də bax, belə bir çömçə olur bunun dəstində, belə bir ortası deşik. Qiymət hamısı bir yerdə, cəmi 11 manata, rəng olaraq da bax, gördüyünüz kimi krem rəngi. Bənövşəyi, çəhrayı, boz, qara, hamısı var dəyərli müştərilərimiz dükanımızda və gəlib dükanımızda rahat şəkildə yararlana bilərsiniz. Canlımızda müştəri kütləsi çox olduğuna görə bu qranit qazanlar haqqında da məlumat vermək istəyirəm. Gördüyünüz qranit qazan naboru 32-28-28-24-20 NST firması və bio sertifikat almış məhsullardan biri. Qalınlıq 4.2 mm. Qapaq tutacağına qədər dəyərli müştərilərimiz qranit, qulupu qızmayan, qiymət 130 manat yox, cəmi 99 manata, rəng olaraq çəhrayı rəngi, bənövşəyi rəngi, karişni rəngi, qara və qırmızı rənglərdə hər biri dəyərli müştərilərimiz rəng fərqi qoymadan cəmi 99 manat sizlər üçün endirimdə. Bu gördüyünüz qranit qazan naborları, gördüyünüz dəstlər sizlər üçün cəmi 75 manat, hörmətli müştərilərimiz. Beşli dəst cəmi 75 manata. Life Smile firmasına məxsus olan gördüyünüz qranit qazan naboru. Beşli şəkildə siz müştərilər üçün cəmi 129 manata. Royal Dessini firmasına məxsus olan, İtaliya birində olan gördüyünüz bu məhsul. 160 yox, cəmi 116 manat. Hörmətli müştərilər, 116 manat. Beşli şəkildə. Rəng olaraq qırmızı rəngi də var, krem rəngi də var, əlavədən qara və boz rənglərdə dükanımızda mövcuddur. VK firmasına məxsus olan gördüyünüz qranit qazan naboru 119 manat endirimdədir. Bu gördüyünüz krem qazan naboru bir çox video blogerin səhifəsində yəqin ki görürsünüz və onların da çoxsuna biz vermişik bu məhsullardan. Qiymət olaraq cəmi 119 manat endirimdədir, hörmətli müştərilər. Bax, bu gördüyünüz boz rəng. Sizlər üçün cəmi 85 manata, 5-li dəst dəyərli müştərilərimiz 85 manata, bax bu modellər 119-a hər biri endirmə salmışıq. Təklərimiz də var, dəstlər də var, indi inşallah ki, təklər haqqında da bir gün ətraflı video, qısa videoda olsa çəkib paylaşacağım. Bax, xrustallarımız gəlibdir bugün karıbqalarla, nə qədər istəsəz, baxın, vitrindən göstərim mən bunu. Xrustal istəkanlarımızı mən istər üçün qısa bir təqdimat eləmək istəyirəm. Ən sayılıb seçilən və ən tələbatlı məhsullarımızdan biri bizdə olan xrustallar Neyman firması, Belarusiya ölkəsində məxsus olan modellərdir. Və 6 ədədi dəyərli müştərilərimiz cəmi 58 manatdır. Naxışları bir-bir sizlər üçün təqdim edəcəm. Bax, bu gördüyünüz naxışların hər biri bizim dükanımızda cəmi 58 manat endirimdədir. Bax, limonlu model, belə deyim, bu modeli biz demək olar ki, çatdıra bilmirik bugünkü gündə. Çox tələbatlı məhsullardan biridir. 6 ədədi cəmi 58 manata. Bax, belə bir gözəl naxışlarda hər biri, hörmətli müştərilərimiz 58 manata. Naxışlar çox deyə, prosto vitrinəndə bir çox açılıb vurulmayıb. Bax, belə bir naxışlar. Hər biri də Neyman firmasına məxsusdur, cəmi 58 manata. Bax, bu naxışlar, dəyərli müştərilərimiz, hər biri 58 manata. Və burada gördüyünüz bütün növ nəlbəkilər, hər biri cəmi 6 manat. Siz müştərilər üçün biz etdik, siz də videomuzu bəyənib, əziyyətimizi qiymətləndirməyi unutmayın dəyərli müştərilərimiz. Baxın, armudular 45 manata, bax, yeni nəsil armudu, yeni model, yeni nəsil, ideal məhsul. Bax, belə bir naxışda armudumuz gəlibdir yeni. 45 manat armudu, 60 yox, 45 manata salmışıq indirmə. Baxın, bu gördüyünüz naxış, sadə model istəyənlər çoxdur da, 6 ədədi cəmi 45 manata.
Sonra nəlbəkiləri mən sizlər üçün qısa göstərim. Bax, gördüyünüz nəlbəkilərin hər biri 6 manata. Baxın, 6 manata. Baxın, 6 manat dəyərli müştərilərimiz. Bax, belə bir gözəl naxışlar 6 manata. Versace naxış 6 manat endirimdədir. Bax, belə bir gözəl naxış. Bax, bu naxış 6 manata saldıq bugündən etibarən endirimə. Baxın, bu gördüyünüz naxışı bugündən etibarən 6 manata. Bax, bu gördüyünüz naxış 6 manat dəyərli müştərilərimiz. Bunu göstərdim də, yəni ki, xrustalı 58 manatdır. Bax, gördüyünüz naxışlar. Və opşun, burada nə ki, nəlbəki görürsünüz, belə deyəm, 6 ədədi, 6 manata. Burada qeyd elədiyim nəlbəkilər saydı. Xrustalı sındıracam. Bir dəqiqə. Bunu hara qoyaq? Bunu qoyaq, preview. Və bu gördüyünüz nəlbəkilər, Royal Boni firmasında məxsus olan bu gördüyünüz nəlbəkilər 6 ədədi cəmi 15 manata. Bax, gördüyünüz kimi belə naxışda da, belə naxışda da mövcuddur və bu modellərin öncəliyi ondan ibarətdir ki, bu məhsulların həm armudusu, həm rozetkası, hər bir aksesuarı dükkanımızdan mövcuddur. Burada belə bir modelimiz gəlib də, bunun qiymətini bilmirəm, inşallah ki, maraqlanan olsa WhatsApp-a yazar, qeyd eləyərəm, yeni modeldir, qiymət olaraq da yəqin ki, endirimdə olacaqdır. Çünki bu tip mallar hal-hazırda bizdə endirimdədir. Belə məhsullarımız gəlib də, marojna qabı 6 manatdır bir ədədir. Bax, belə yağ qablarımız gəlib 5 manatdır. Belə yeni nəsil yağ qabı gəlibdir. Bax, belə bir məhsul 8 manatdır. Bax, bu modellər 8 manatdır. Şüşəsilə olanlar 12 manatdır. Bax, bu modellər cütü 5 manatdır. Hörmətli müştərilərimiz, bir cüt, yəni kədədi, cəmi 5 manata. Bu gördüyünüz qənd qablar, bax, bu modellər cəmi 9 manat endirimə qoymuşuq. Bax, bu gördüyünüzlərin 9 manata, bu modellər 12 manata. Bu gördüyünüz model, bax, böyük ölçüdə nəzərinizə çatdıram. 8 manat yox, cəmi 6 manat bugündən etibarən. Bu gördüyünüz model, belə bir gözəl qənd qabı, sizlər üçün cəmi 9 manata. Bu gördüyünüz qənd qabı 17 manata. Baxın, belə bir gözəl qənd qabımız gəlib, mini gözəl cəmi 5 manata qoyduq bugündən etibarən. Bu gördüyünüz modeldə 9 manat dəyərli müştərilərimiz. Bu modellər 2 manat 50 qəpik qənd qabı, baxın, belə deyir, İran malının, İran qənd qabısının qiymətli olur dəyərli müştərilərimiz. Cəmi 2 manat 50 qəpik, rəngli versiyalarda 5 manat yox, cəmi 3 manata endirimə salmışıq bugündən etibarən. Bax, 6 manatlıq qənd qabımızın belə bir modeli də var, hal-hazırda da var dükkanımızda. Modelləri çoxdur, belə bir çaşqalarımız gəlibdir, 7 manatdır, bax, belə bir modellər. Sonra rozetkalarımız, dəyərli müştərilərimiz, belə bir rozetkalarımız gəlib 6 ədədi cəmi 3 manat endirimdədir. Bax, belə bir gözəl model. Bir də belə bir gözəl. Bax, bu, belə deyim, dayaz formasıdır, biri dərin formasıdır. Həm limona, həm bariniyə üçün istifadə edə biləcəyiniz məhsullardan biridir. Bir də belə bir modellərimiz gəlib də 6 ədədi cəmi 3 manat endirimdədir. Yəni ki, endirimdə olan modellərimiz şükür Allaha nə qədər istəsəz var. Boş qablara gəlmədim, boş qablara da bir dənə qısa təqdimat edeyim. İnşallah ki, müştərilərimiz videomuzu bəyənib, kanalımıza abunə olmağı unutmayacaq inşallah. Və bugün rekordu vuracaq və canlımızı bağlayanda artıq canlımızda 200-dən yuxarı bəyənmə olacaqdır. Boş qablara şok endirim etdik bugündən etibarən. Əvvəla başlayaq, yəni ki, bütün modellərə aiddir dəyərli müştərilərimiz və bütün boş qabların da qiymətini göstərəcəm. Bax, bu gördüyünüz model 4 cür 12 nəfərlik 48 dənəsi cəmi 48 manata saldıq endirimə. Bu gördüyünüz modeli dəyərli müştərilərimiz 48 dənəsi 90 yox 58-ə qoyduq endirimə. 48 dənəsi, yəni 12 nəfərlik 47 manat endirimə saldıq. Bax, bu modeli sizlər üçün 48-ə qoyduq endirimə, 48 dənəsi, 58-dən 48-ə. Bu gördüyünüz modeli 48 dənəsi dəyərli müştərilərimiz, yəni hərəsindən 12 nəfərlik olmaq şərti ilə cəmi 58 manata qoyduq. Yağmur firması Türkiyə istehsalından gördüyünüz bu boş qablar 48 dənəsi 58 manata, naxış olaraq belə naxışı var və bunların dolma boş qabı dekorludur. Bu model hal-hazırda var dükkanımızda və endirimdədir. Belə bir məhsullarımız ki var, dəyərli müştərilərimiz, hal-hazırda bizim dükkanımızda 48 dənəsi cəmi 50 manata salmışıq endirimə. Gözəl model, gözəl də məhsul. Bax, belə bir modelimiz var, dəyərli müştərilərimiz. Çox ideal məhsuldur, 54 manata, 54-də. Bax, bu məhsulu 48 dənəsi 12 nəfərlik 54 manata və qeyd elədiyim məhsulların hər birinin bulud, kasa, maskuraları mövcuddur. Bunların ləyənlərinin dəyərli müştəri üzərində ölçüləri görmədim açığı mən sizlər üçün nə yalan deyim, amma ki,
belə deyim də, böyük ölçülərdə kifayət qədər də, yəni ki, belə gündəlik üçün əladdır da. Nətər izah edeyim. Mən bunu gəlib gözümdən görməsəz, bilməsiniz. Çünki detrajını da bilmədiyimə görə belə izah edə bilmirəm. Amma belə deyim, gündəlik üçün ideal bir variantdır və hər bir şeydə gördüyünüz kimi dəstimizin tərkibində mövcuddur. Və bu model. Belə bir məhsullarımız ki var. 24 dənə sərəsindən 6 nəfərlik olmaq şərti ilə tərkib farfor, qabiyana uyğundur. Qiymət də cəmi, dəyərli müştərilərimiz 45 manata. Naxış olaraq belə bir gözəl naxışı mövcuddur. Belə bir gözəl naxışlarda, belə bir gözəl məhsul, belə bir naxışlarda, bu gözəl naxış, hər biri dəyərli müştərilərimiz 45 manatdır, bir dənə bu 50 manatdır. 24 dənəsi bir dənə bu 50 manatdır və maksudlardan 30 manatı, 3-6-6, 4 cürəsi 40 manatı endirməsi almışıq. Digər modellərimiz də bir daha qeyd edirəm, dükanımızda mövcuddur. Emal qazan naborlarından da, mən nəyəsə sındıracaq. Bana acal fırlayır, səhərdən dişləlim əyəqimi. Gördüyünüz bu emal qazan naborları 5-li şəkildə də dəyərli müştərilərimiz. Həm belə bir rəngdə, həm belə bir rəngdə dükanımızda mövcuddur. 5-li şəkildə sizlər üçün cəmi 50 manata qoyduq endirmə bugündən etibarən 5-lidir. Ya, nəzərinizə çatdırıram. Bir ədəddə, bax, gördüyünüz kimi onun üstündə qoyulub. Bununki də yəqin ki, arxaya qoyulubdur bir ədədi, 100%. Qiymət cəmi 50 manata 5-li şəkildə gəlib endirimlərimizdən yararlana bilərsiniz. Və bu gördüyünüz model yağmur firması Türkiyə qırmızı, qara və ağ rənglərdə dükanımızda mövcuddur. Qiymət olaraq hal-hazırda sizlər üçün cəmi 33 manata qoyduq. Çaydanın əlavə qapağı mövcuddur. Çaynikin içində setkası mövcuddur. Çaydanın tutumu 3 litr, çaynikin tutumu 750 qram. Və əlavə belə bir dəmkeş də üzərində mövcuddur. Qiymət də cəmi 33 manat dəyərli müştərilərimiz. Bundan bir ədəd qalıbdır. Bax, belə bir defekti var üstündə. Zavadıskoya gələn bir şeydir. Buna da kim istəsə gəlib 20 manat verib əldə edə bilər. Bax buna, bir dənə buna. Başqa heç bir problemi yoxdur. Bir dənə bax bu gördüyünüz belə bir model. Yəni ki, heç arasında yoxdur. Bir dənəsində burada Zavadıskoya belə gəlib 20 manatla kim istəsə gəlib əldə edə bilər. Bax bu tipdə olan çaydanlarımız. Çaydanın tutumu 2 litr 500 qram, çaynikin tutumu 1 litr, həm səhrayı, həm qırmızı rənglərdən mövcuddur. Qiymət olaraq hal-hazırda bunlar emaldır, bunların içnayəsi nikkeldir. Bu modellərdə emal materialdır, çayniki şüşədir, çaydanın və çaynikin əlavə şəkildə qapağı var, çayniki setqasızdır. Qiymət olaraq hal-hazırda 25 manata endirimə salmışıq hörmətli müştərilər. Yıxıldı mı? Bax, bu gördüyünüz modellər hal-hazırda bizim dükanımızda cəmi 48 manat endirimdə dəyərli müştərilərimiz. Bax, bu gördüyünüz modellər çaydanın tutumu 4 litr 200 qram, çaynikin tutumu 1 litr. Hal-hazırda bizim dükanımızda cəmi 48 manata rəng olaraq qara, qırmızı və boz rənglərdə dükanımızda mövcuddur. Sonra bax nəyə göstərək biz sizlər üçün. Modellər çoxdur. Prosto ora çıxa bilmirəm. Bura bağlıdır dəyərli müştərilərimiz ona görə. Və burada belə bir emal qazan dəstimiz var. Bu da yeni gəlibdir. 5-li şəkildə hal-hazırda bizim dükanımızda cəmi siz müştərilər üçün 80 manata qoymuşuq. 5-li həm bişirməyə, həm saxlamağa. Qapağı dəmirdəndir, yəni ki, emaldır. Görünüş də bu şəkildədir. Ən böyük ölçüyə qədər də dükanımızda mövcuddur dəyərli müştərilərimiz. Dəm çaynikləri müxtəlif ölçülərdə var dükanımızda. Bax, belə bir modellərimiz var. 5 litr yağmur firması. Türkiyə qoyuram, yaxınlaşdıra biləcəm bunları. Bax, belə yaxınlaşdırım, göstərim. Yağmur firması Türkiyə və belə bir müxtəlif rənglərdə dükanımızda mövcuddur. 5 litr tutum. Qiymət olaraq hal-hazırda bizim dükanımızda cəmi 24 manata. Bax, bu gördüyünüz modellər 27 manata. Burada gördüyünüz çaydan çayniklər, bax, bu modellər, bax, bunları göstərim. 19 manatdır. Burada da belə bir Rusiya istehsalı emal çaydanlar ki var. 15 manat, 14.50-yə və 16-ya da bunları endirimə qoymuşuq. Belə bir emal çaydanımız gəlib hal-hazırda bizim dükanımıza. 28 manatdır qiyməti. Sonra başqa nəyə göstərim? Göstəriləsi mal çox deyək, inanın Allah, mən heç demək olar ki, heç nə göstərməmişəm sizə dükandan. Zəhmət olmasa son 25 nəfər qalıb, videomuzu bəyənib, kanalımıza abunə olmağı unutmayın, sizdən xahiş edirəm. Bu gördüyünüz krafinka 2 litr ya 3 litr tutumuna malik olan krafinka, tutumunu dəqiq bilmirəm.
Yəqin ki 2 litr olar bu. Ya da 2 litr yarım belə bir şeydir. Qiymət cəmi 4 manata. Bax bu tipdə olan bakalların hər birini 9-a qoymuşuq endirmə. Bir daha tanış eləyim sizlərlə. Bax 9 manata. Baxın 9 manata hər birindən 6 ədədi cəmi 9 manat. Bunlar da 11 manatdır böyük ölçüləri. Nə qədər də istəsiz əlimizdə var və 5 manatlıq bakalları mən sizlər üçün tanış eləyim. Bax bu gördüyünüz 5 manatlıq bakallar dəyərli müştərilərimiz sizlər üçün cəmi 6 ədədi 5 manat endirimdədir. Güllü çaydan necə maraqlıdır çaydan. Necə maraqlıdır. Çox gözəl maldır. İndi ki belə deyim də zamanda o qədər belə deyim müasir mallar var ki, valla mən sizə açıq deyim, bir malı 3 ay satırsan, əvvəllər elə deyildi. Məsələn şahmat. İndi mən sizə bir şey göstərim. Şahmat boşqab var ha. Bax bu. Bax bunu mən sizlər üçün görürsüz şahmat. Haradasa bir 20-30 ilin malıdır da. 20 ildə, yəni ki 20 ilin malı olar ancaq da. Necə işləyirdi də son bir ilə qədər. Ujey, digər yeni naxışlar o qədər çıxdı ki, yəni ki biz də ujey gördünüz də bir yaxdan 10 cür boşqab vardı. Ujey dükanda 100-dən yuxarı boşqab çeşidi var da bizim dükanımızda. Ujey yeni modellər gəldikcə köhnə modellə tələbat ölür. Yəni demək olar ki alan olmur dəyərli müştərilərimiz. Çox maraqlı bir şeydir. İnşallah ki, belə deyim, yəni ki, hər kəs də yeni modeli qaçır da. Şəxsən mən özüm olsun. İnşallah onlar da satılır, onların da öz yiyəsi var. Yəni ki, həmişəyə kimi işləmir. Yəni günlük-gündən o qədər maraqlı mallar çıxır ki, onu izah eləmək istəyirəm. Bax, bu modellər hal-hazırda bizim dükanımızda cəmi endirimdədir. 40 manata saldıq. Bax, bu modellər qulupu üstdən olan 28 manata çöldə qəşəng yağış yağır. Bir də mağazanın ünvanı mən sizlər üçün xatırladım ki, mağazamızın ünvanı Bakı Vasmoy Bazarı, meyvə bazarının içində 30 nömrəli mağazadır. Dükanımıza yaxınlaşarkən mütləq şəkildə əlaqə nömrələrimizlə əlaqə yaratmağı unutmayın, dəyərli müştərilərimiz. Bu, bizim üçün həqiqətən də çox vacibdir. Çünki mən həmişə vurguladığım kimi, bazarda bir adam yoxdur. Yəni ki, belə deyim, göyərti bağlıdır. Səhərə kimi bu bazar işləyir, o sözsüz. Yəni ki, belə bizim sahəyə aid heç kim qalmayıb bazarda. Mən burada qalıram, belə soyuqda, yağışda, bu dəqiqə havada da bəlkə nə qədər soyuq vardır. İndi özünüz bilirsiniz. Əziyyət çəkirəm, video ərsiyə gətirirəm, fikirləşirəm, bir gün nəyə göstərək, bir gün nəyə indirməz xala, o firmiyə zəng vur, bu firmiyə zəng vur. Ona görə də dəyərli müştərilərimiz mütləq şəkildə zəng vurun. Yəni ki, mən əziyyət çəkirəmsə, bu müştəri buna gəlirsə, gəlib məndən almalıdır. Yəni ki, mənim əziyyətimi bu şəkildə qiymətləndirə bilərsiniz. İkinci qayım növbədə də videomuzu bəyənirək ki, yəni ki, daha çox müştəri potensialı o zaman qazanırıq biz. Yəni ki, mən burada əziyyət çəkirəm, mənim əziyyətimin bəhrəsini kimsə görməsin. Ona görə də dəyərli müştərilərimiz mütləq şəkildə elə şeylərə diqqət edin. Hər zaman. Çünki çox müştəri var. İndi deyəcəm, indi çox müştəri düzdür, pis başa düşəcəkdir. Amma ki, çox müştəri var ki, 20 ildir bazara gəlmir. Amma ki, mən video çəkirəm, bizim belə deyim, video ilə gəlir bazara. Heç mənə də zəng vurmur, gedir başqa yerdən alır və yaxud da tapmır. O tapmayan zaman da mütləq şəkildə zəng vurun. Gedib başqa yerdən almayın. Mənim əziyyətimi, belə deyim də, niyə mən əziyyət çəkim, kimsə mənim əziyyətimdən bəhrələnsin. Bir də bazarda maşinlik insanlar çoxdur. Valla, andolalı gəlirsiz, soruşursuz demirlər mağazanın yeri. Müştəri də indi çoxsa, indi birinci dəfədir gəlir də, bilmir mağaza haradadır. Soruşur mənə sadəcə bir qonşudan, yaxır bir ərazidən it kimi tanıyır də bizim dükana. İndi belə deyim, İraq itdən. Yəni ki, it onlara haifdir. Dükanın yerini hamdan yaxşı bilir, müştəriyə göstərmir dükanın yerini. Yəni ki, burada nə var ki, bir dənə denən ki, oradır, istəsə alacaq, istəməsə gəlib sizdən alacaqdır. Müştəriyə belə bilsən, heç kim məcbur mal sata bilməz. Yəni ki, hamının bir zövqü var. Bəlkə bunu mən belə qoyuram, müştəri gəlir, gözlə görəndə bəyənmir o halda. O halda gedib səndən aladı, amma ki, bir dənə göstərir ki, buradır da. Niyə əziyyətimizə girirsiniz? Belə dəyərli müştərilərimiz, inşallah ki, belə şeyləri, belə negativ halları nəzərə alarsınız. Ona görə də indi mən mağazanı çöldən çəkəcəm sizlər üçün. Bir dənə nömrələrimizi screenshot eləyin, WhatsApp-la yazın. Gördünüz, WhatsApp-a cavab verilmir. O halda orada ikinci nömrə var. Zəng vurun. Yəni, belə telefon zəngi ilə zəng vurun ki, biz sizlər üçün yaxşı şəkildə maraqlana bilək. Necəsiniz? Axşamınız xeyir. Və mağazamızın nömrələri özünüz götürün. Bu gördüyümüz nömrələr yuxarıdan hər iki nömrə aktivdir. 424-də, 334-də hər ikisi aktivdir. Dükan da bu şəkildədir. Gördüyümüz kimi böyük şüşəli dükandır. Yəni ki, içində də hər dəfə
belə deyim, modellər də yenilənir və dükanın içində daxil olan zaman hər halda biləcəksiniz ki, şey bu dükandasınız. Çünki bazardan böyük dükana hal-hazırda şükür Allaha biz sahibik və çeşid olaraq da ən çox çeşidə biz sahibik bu bazarda şükür Allaha. Yəni ki, hər şey də var. Bax, granit saydanlar, dəyərli müştərilərimiz, 35-40 manata alırdınız, qiymət olaraq hal-hazırda 29-a salmışıq indirmə. Rənglər də çoxdur, bax, belə rəngdə, belə rəngdə, bax, belə bir modellərdə, bax, belə bir kvadrat formada, sonra bax belə bir rənglərdə, bax gözəl, hər biri müxtəlif rənglərdir. Bax qırmızısı da var, tünd qırmızısı da var, çəhrayısı da var, bozu da var, bax belə rənglərdə də var. Hər biri də sizlər üçün cəmi 29 manata. Belə, siz mənə WhatsApp-la yaza bilərsiniz, WhatsApp-ın nömrəmizi WhatsApp-a qeyd eləyə bilərəm. Amma bedin servisləri mən sizlər üçün göstərdim, nəsə yadımdan çıxıb. Bax burada belə bir çamadanımız da var, bax ucuzdur mal. Qiymət cəmi 75 manata da bunu endirmə qoymuşuq. Sonra bax belə bir modellərimiz ki var, bunlar bahalı modellərdir. Qiymət 85 manatdır, bax üzərində də var. 85 yox, bunu 75-ə qoyuruq endirmə. Belə bir qeyri-adi bir məhsuldur. Qiymət olaraq hal-hazırda endirmə saldıq bu məhsulu da. Bax, bu gördüyünüz modellər 75-ə qoyduq bunlar da. Paşa Baxca firmasının belə bir krafinkası, bunun tutumu nəqdir bilir. Üzərindən özünüz screenshot edib götürərsiniz, tutumu üzərində yazılıbdır. Qiymət cəmi 7 manatdır dəyərli müştərilərimiz. Biz, yalnız bizim müştərilərimiz üçün. Bax, belə bir komod naborumuz gəlibdir. Hal-hazırda bizim dükanımızda 139 manata, 5-li şəkildə 2 ədəd meyvə qabdan ibarətdir. 1 ədəd güldandan, 2 ədəd də konfet qabdan. Hal-hazırda cəmi 139 manata sizlər üçün. Mən birdən oradan çörək qablarla termosları da sizlər üçün təqdim edeyim. Çünki çox müştəri əminəm ki, bu dəqiqə onu da gözləyir. Bəli, düzdür. Stol da düzdür amir. Yəqin mən yorulmuşam. Bax, bu gördüyünüz termoslar dəyərli müştərilərimiz. Sizlər üçün, bax bunların tutumu 3 litr 200 qram. Sizlər üçün 18 manat yox, cəmi 12 manata. Rəng olaraq krem, boz və bənövşə rənglərdə mövcuddur. Bunların öncəliyi ondan ibarətdir ki, yəni ki, bizim dükanımızdan. Biz bu termoslara istərə tam olaraq zəmanət veririk dəyərli müştərilərimiz. Yəni ki, aparın, soyutsa mal bizimdir. Yəni ki, endirimdə olmağına baxmayaraq biz zəmanəti də termosun üzərində veririk və şükür Allah bu termoslardan bugünə qədər bir dənəsi qayıtmayıbdır. Min şükür, yəni ki, hamısı da dözümlü, gözəl və isti saxlayan modellərdir. Qiymət 18 yox, 12 manata. Model olaraq da nə qədər istəsəz var. Bax, bu modellər məsəl üçün 8-ə qoymuşuq. Bax, o modelləri 7 manata qoymuşuq. Dəyərli müştərilərimiz, gördüyünüz bu ədviyyat naborları sizlər üçün cəmi 33 manata. Rənglərini sizlər üçün təqdim edirəm. Ağ rəngdə, qara rəngdə, çəhrayı, boz, kariçni, qırmızı, krem. Yəni ki, hər bir rəngdə dükanımızda mövcuddur. Cəmi 33 manata. Nə qədər istəsəz də var. Zenin bıçaqları ilə mən sizləri tanış eləmək istəyirəm. Çox müştəri soruşur ki, sizdə bıçaq var. Bayaq bax qazanları göstərdim. Və qazanların hər birinə uyğun gördüyünüz kimi qaşıq naboru və bıçaq naboru. Hətta istəsəz belə çaydan çaynik də əlavə edə bilərsiniz. Gördüyünüz bu bıçaq naborları, bax bu gördüyünüz qara rəng, 26 manata düşüb hal-hazırda dükanımızda endirmə və bu gördüyünüz qara rəng, Zen firması Türkiyənindir və rəng olaraq krem, bənövşəyi, bu nədir, pəmbə rəng, qırmızı rəng və qara rənglərdə dükanımızda mövcuddur. Mən bunun içinin aksesuarı ilə da sizləri tanış eləmək istəyirəm. Aksesuarlar çoxdur içində, bunu bura qoymayaq, buradan göstərək müştərilərimiz üçün. Müştərilərimiz də ətraflı şəkildə tanış olsun bizim məhsullarla. Bu gördüyünüz modelin öncəliyi ondan ibarətdir ki, bunun ağzı itiyə gedir, dəyərli müştərilərimiz. Rahat şəkildə, yəni ki, kötdaşdı itiləşdirib yerinə qoya bilərsiniz. Dəstimizə daxildir bir ədəd bıçaq. Bu toyuq üçün, adətən toyuq doğramaq üçün möhkəm də bıçaqdır, ideal bıçaqdır. Dəstimizə daxildir bir ədəd belə bir gündəlik bıçaq. Qiymətim qeyd eləyim 38 manatdır. Bir çox müştəri ola bilər ki, tələsir. Ona görə əvvəlcədən qeyd eləyim. Bax, bu gördüyünüz bir ədəd belə bıçaq. Bir ədəd belə bıçaq. Bax, Zen firmasına məxsus olan modelimiz bir ədəd belə bir gündəlik bıçağı. Bir ədəd belə bir həm çörək bıçağı, həm də belə deyim ət bıçağı kimi də istifadə eləyə bilərsiniz. Bir ədəd belə bir sırf ət bıçağı. Bax, belə bir model. Bir ədəd dəyərli müştərilərimiz ət baltası. Belə bir gözəl model. Ağırlığı da normaldır ya.
Bir ədəd də belə bir itliyəni. Hətta belə deyim yecə deyirlər biz tərəflərdə. Zərdablılar buna yecə deyir. İndi bilmirəm Bakılılar nə deyir. Digər rayonunda şey var. Biz yecə deyirik. Yəni itliyən də deyirik. Belə bir itliyəni və pastatka. Hamısı bir yerdə dəyərli müştərilərimiz cəmi 38 manat bu məhsul endirimdədir. Və eyni malın belə deyim qara rəngi, Zen firması yox, fərqli firmadı ilə gələn cəmi hal-hazırda 26 manat hal-hazırda bizim dükkanımızda. Yəni rənglər də müxtəlifdir. Bax belə bir məhsullarımız var. Zen firması Türkiyə Türkiyə istehsalı deyəcəydim ki, dağıtdım. Eyb yox. Nəsimi sabah gəlib yığar. Nəsimi videonu izləyirsən, sağa dükkanı nə günə qoymuşam, sənlikdir təmizləmək. Zəhmət olmasa yeni gələnlər videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın dəyərli müştərilərimiz. Və bunun boz rəngdə bıçağı da var. Bunun da dəstinə bax gördüyünüz kimi həm fırlanır, bax bu şəkildə. Belə bir mikser daxildir, belə bir kəfkir daxildir dəstimizə. Belə bir kartof çevirən, kartoşka əzən. Sömçələr və qaşığı. Yəni bir evə nə lazımdırsa gündəliyə də belə deyim, gündəli istifadə üçün hər şey var. Qiymət olaraq da hal-hazırda cəmi 33 manat, hətta 32 manat endirmə qoymuşuq. Belə deyim, boz qazan və yaxud da qara qazan aldız dükandan. Gəldiz bir ədəd qara bıçaq, bir ədəd qara məsəl üçün qara düşdü, dağıldı yerə də bura. Bir ədəd qara zin aldız. Tutaq ki deyirəm ha. Yəni ki dəstəkləşdirib rahat şəkildə əldə eləyə bilərsiniz. Qiymət də elə çox baha. Bəs 99-luq qazanı aldınız. Özünüz hesablayın da. İndi dəstin 99-luq qazanı aldınız. Bir dənə 38 manatlıq Zenin bıçağın, 32 manatlıq Zenin qaşığın, bir dənə də oradan, bir dənə Granit 29-luq çaydan. Heç 250-yə zadası, bəlkə də 200-ə çatmır qiyməti. Belə bir möhtəşəm endirimlərimiz ki var dəyərli müştərilərimiz. Yəni ki bu qədər dəsti, belə deyim də, bir dəst qazanın qiymətindən bu qədər də dəst həmişə olduğu kimi bir dənə möhtəşəm hadisə bu canlıda baş verməlidir. Bu nə qədər dükan? Çıx bayra. Boy, bu dükanı batıracaq. Apş. İndi sabaha kimi mən də bu dükanda pişik qoyulayacağım özümü. Dəyərli müştərilərimiz gördüyümüz bu Zen firmasının belə bir padnoslar gəlibdir dükanımıza. Qulp olaraq dəmir qulpdır. Bax, belə göstərim mən istərcə. Bax, görürsünüz, dəmir qulpdan ibarətdir dəyərli müştərilərimiz. Qiymət cəmi 65 manatdır. İndi bir çox müştəri bəlkə deyər bahadan, amma həqiqətən də qiyməti budur. Zen firmasının da paslanmaz nikel materialdan ibarətdir. Bax, bu məhsul, bax, belə göstərim mən istərcə. Düşmədi, bax, belə bir məhsul, qoy, belə göstərim. Bax, belə... Bax, burada yazılıb. Bax, gördüyü paslanmaz çelik dəyərli müştərilərimiz. Qiymət olaraq da cəmi 65 manatdır. Bax, belə bir padnos dəstərimiz ki var. Hal-hazırda 40 manata düşüb endirmə dəsti. Belə deyim, paslanmır, qaralmır. Yəni ki, belə çox ideal bir məhsuldur. Belə bir naxışlarda da mövcuddur, belə bir naxışlarda da mövcuddur. Hər biri də cəmi 40 manata qoymuşuq və Zenin belə bir padnosları ki var, 48 manata salmışıq endirmə plasmas qulpla. Yəni, qulpunun plasmas olmağına baxmayaraq çox möhkəm materialdır. Yəni ki, hələm dağılan bir material deyil və bunun belə bir modeli də var Zenin. Eyni qayda paslanmaz çelik, bax, burada qeyd olunubdur. Qiymət də cəmi 48 manat dəyərli müştərilərimiz siz izləyicilər üçün. Nə qədər də istəsəz, əlimizdə say mövcuddur. Məsəl üçün, endirimlərimizdən biri bu modelədir. Hal-hazırda bizim dükkanımızda 4 manat 50 qəpik üçlü şəkildə. Bax, Nicer, Dicer-imiz gəlir də. Mən bunu da açıb sizlər üçün göstərmək istəyirəm. Qiymət hal-hazırda 11 manata qoymuşuq Nicer, Dicer-i. Bir çox yerlərdə düz, ucuz paylaşırlar, amma ki, bu məhsuldan deyil. Mən sizə əminliklə deyirəm. Dəstimizə daxildir, bax, gördüyünüz kimi bir ədəd. Buradadır gözü və bunu istəyibiz uyğun çıxarda bilirsiniz. Bax, bura da sala bilirsiniz. Bax, bir ədəd nasatqası üzərindədir. Həm xırda, həm böyük. Bu adətən istalitin salatda müştərilər üçün, belə deyim də, xanımlar üçün əvəz olunmaz məhsullardan biridir. Yəni, can rahatçılığıdır. Və bu məhsulun tərkibində aksesuarı çoxdur. Qiymət 11 manat olmağına baxmayaraq, aksesuarı dəstin tərkibində çoxdur. Və bir çox yerlərdə də bunun aksesuarlarının bəzilərini çıxardır. Adlini şəkildə satırlar. Məsələn, bunu elə bir dənə teorikasını çıxarsan 2 manatdır belə iş tutunur şəkildə. Yəni ki, əminəm ki, bir çox müştəri də tək şəkildə almaq istəyir bunu. Və bizdə, yəni ki, nə var? Odur və qiymət də 11 manatdır. Və bir ədəd dəstimizə daxildir belə bir teorika.
tiorkanın da üzerine koyup bir rahatsızlıkla çəkə bilirsiniz və yaxud da istəsiniz belə tək şəkildə də istifadə edə bilirsiniz. Bir ədəd kartof soyan daxildir və material olarak möhkəm materialdır. Bax, nəzər bizə çatdıram. Qiymətin 12 manatın olmağına baxmayaraq çox möhkəm materialdır. İndi bunlar nəyə istifadə olunur? Hər halda xanımlar bilər. Bax, belə bir modeli var üstündə. İndi bu nəyə istifadə olunur bilmirəm. Xanımlar bilər. Belə bir məhsul var üzərində. Belə bir məhsul var üzərində. Sonra, bax burada dəyərli müştərilərimiz, belə bir kartof üçündür mən biləm. Bu kartofu, belə deyim, tipsi kimi eləmək üçün olan bir aksesuardır üzərində. Bu biraz amma ki, təhlükəli bir şeydir. Gələk əlbizi gözləyəsiniz mütləq şəkildə. Belə bir aksesuarı var dəstinin tərkibində. Belə bir aksesuarı var. İndi bunu da xanımlar bilər nə istifadə olunur. Bax, belə bir aksesuar. Bir də belə bir aksesuarı var. Yəni ki, bizdə nədir? Hamısı içində də dəyərli müştərilərimiz. Bəzi mağazalar kimi içərisindən çıxardıb, bir ikisini şitutunu satıb. Məsələn, 10 dənə tiorkanı üzərindən çıxardıb. Hə, bunu mən satacağım 2 manata. Mən bunu qoyum 9 manata. Elə bir şey yoxdur. Nə var? Üzərindədir. Yaxınlaşıb da dükanımızdan əldə edə bilərsiniz. Say olaraq dəlimizdən nə qədər istəsəz var dəyərli müştərilərimiz. Belə, ünvanımızı bir daha xatırladım. Ünvanımız Bakı Vasmoy Bazarı, meyvə bazarının içində 30 nömrəli mağazadır. Göstərə bildiyim məhsullar var, göstərə bilmədiyim məhsullar var. Canlımızda da adam çoxdur. İstəyirəm ki, hər şeyi göstərəm ki, hamı, hər kəs görsün. Bax, belə bir modelimiz ki var dəyərli müştərilərimiz. Komod dəsti, dəstimizə daxildir 2 ədəd meyvə qabı, 2 ədəd belə bir konfet qabı, 1 ədəd də belə bir güldan. Son bircə dəstimiz qalıb, hörmətli müştərilərimiz və siz müştərilər üçün bugündən etibarən cəmi 310 manat endirmə qoymuşuq. Nə qədər istəsəz, nə qədər istəsəz nədir? Bircə dəstimiz var 310 manata. Bax, mən sizə açıq deyəcəm, qiymət olaraq 305 manata dükana gəlibdir. Son bir dəst qaldığına görə sizlər üçün cəmi 310 manata təklif edirik. Bax, belə bir zeytun yağı üçün. Belə bir modellərimiz var. Cüt şəkildə əldə edə bilərsiniz bu məhsulu, həm də tək şəkildə də əldə edə bilərsiniz. Gördüyünüz kimi 3 müxtəlif ölçüdə var. Məsəl üçün, ən böyük ölçüsünün bundan da böyük olub. Bu 7 manatdır cütü. Bunlar isə 5 manatdır cüt şəkildə. Yəni, ikisi bir yerdə cüt şəkildə cəmi 5 manatdır. Bunu belə bu tiplərdə məhsulları əldə edə bilərsiniz dükanımıza. Bax, belə bir tipdə məhsullarımız var. Hal-hazırda 45 manatdır dükanımızda. Bax, belə bir modellər qızılı zərli. Bax, bu modeli məsəl üçün salmışıq 22 manat endirmə. Say olaraq dəlimizdə var hal-hazırda. Bax, bu tipdə qablarımız ki var. Bu çox gözəldir həqiqətən də. Bu indi konfet qabı kimi də istifadə edə bilərsiniz. Şirniyyat qabı, paxlava falan da yığa bilərsiniz. İçərisi böyükdür və yaxud da, məsəl üçün, yay aylarında cilas, çiyələk falan da bunun içində yığa bilərsiniz. Gözəl məhsuldur, hörmətli müştərilərimiz. Həqiqətən də çox gözəl bir məhsuldur. Həm, belə deyim, dükanımızda bəyəndiyim məhsullardan da biri budur. Qiymət də cəmi 19 manata qoymuşuq və belə bir tipdə məhsullarımız var. Hal-hazırda bizim dükanımızda 18 manatdır. Bax, belə tipdə məhsullarımız var, 18 manatdır. Bax, bu tipdə məhsullarımızı göstərdim, göstərmədim, bilmirəm, yeni gəlibdir. Hal-hazırda qiyməti cəmi 7 manatdır. Bax, bu modelin. Belə bir gözəl modeldir. Bunun digər modelləri də var, 8 manatdır hal-hazırda dükanımızda. Say olaraq da bir daha qeyd edirəm, var. Bax, belə bir ağ çörək qablarımız ki var, parçası çıxılıb, yuyulan, qiymət 6 manata salmışıq endirmə. Bax, bu tipdə çörək qablar 9 manatdır hal-hazırda dükanımızda. Bizim dükanımızda bax, belə bir armudu nəlbəkilər də var. Orijinal, dəyərli müştərilərimiz. İranın malı deyil, 4 manat 50 qəpikdir. İranınki də var, 2 manat 50 qəpikdir. İranın nəlbəkisi yoxdur, təəssüflər olsun ki, dükanımızda mən fərqini... Hə, bax, bax, bu orijinalı da dəyərli müştərilərimiz. Bax, özü biz seçim elədiniz də yəqin ki, altdakı paddelkadır, üstdəki orijinaldır. Həm də bunların ölçüsündə də fərq var. Bax, o İranınki nisbətən buna baxanda balacadır. İranınkinin 6 ədədi 2 manat 50 qəpikdir. Bu modeldə 6 ədədi 4 manat hətta qoyuruq bugündən sonra endirmə. Və bizdə burada borcamlar ki var, qiymət hal-hazırda 12 manatdır, istəyə soyuğa davamlı məhsullar. Bu məhsul. Bax, burada belə bir böyük borcam var, 14 manatdır, belə bir 3 hissəli, belə deyim, ləb-ləbi qabı olar hər halda bu, qiymət olaraq bilmirəm bunu, yalan deyirəm. Bunu həqiqətən də bilmirəm, qiymət də demək istəmirəm, çünki səhər inşallah videoda qeyd edirəm, bunun qiyməti tam dəqiqləşdirib. Hər halda 12-13 manat olacaqdır, çünki bu tipdə malların qiyməti helə olur.
Hazırda paraşok qablarımız ki var dükkanımızda, hal-hazırda qiymət olaraq 4 manatdır. Bax, bu gördüyünüz məhsulu nəzərinizə çatdıram. Türkiyə istehsalıdır. Bax, belə bir paraşok qabı. Yəni, belə bu tipdə xırda modellər də bizdə var. Məsələn, burada belə bir məhsullar əldə edə bilərsiniz. Tək ləpə qabı, bir ədədi 3 manatdır. Bax, bizdə belə bir zibil vedrələr əldə edə bilərsiniz. Hal-hazırda bizim dükkanımızda 7 manata, 10 manata, 12 manata rənglər müxtəlifdir. Blenderlər ki var, bəzi müştərilər alıbdır. 1 manatdır. Bax, bir ədədi 1 manatdır. Addilini şəkildə əldə edə bilərsiniz. Helələyənlər var dükkanımızda. Bax, ütü stolları var dükkanımızda. Sonra pol vedrəsi var dükkanımızda. Qiymət 13 manatdır. Sonra yan klyonkalar var, süfrə klyonkaları. İnşallah onları Nəsimi bəylə mən ətraflı şəkildə sizlər üçün göstərəcəm. Bax, burada belə bir modellər var. Belə bir dəst çaydan çaynıqımız var. Çaydan 25, belə deyim də dəst şəkildə 45 manata gəlir. Çaydan və çaynıq. Belə bir gözəl model. Çaydanın qiyməti 28-dir, çaynıqın qiyməti 17 manatdır. Belə bir dəst çaydanımız var. Gözəl model, rəngi getməyən misdir tərkibi. Qiymət zəmi hal-hazırda bizim dükkanımızda qoymuşuq indirimə 60 manata. Sonra dəyərli müştərilərimiz. Təzə gələn çaydanımızdan da biri də burada var. Bunu da mən sizlər üçün göstərmək istəyirəm. Hal-hazırda bu gördüyünüz çaydan cəmi 29 manat endirimə salmışıq. 3 litr tutumu Vicalina firmasına məxsus Almaniya brendidir bu məhsul. 29 manata qoymuşuq bu modeldə. Bax, gördüyünüz kimi çox ideal məhsuldur. Tərkib olaraq da dəyərli müştərilərimiz Nikkeldir. Zem firmasının dəst, belə deyim, tavaları. Hal-hazırda bizim dükkanımızda 10-12 manat arası dəyişilir qiymətləri. Və keçən dəfə 9-a da qoymuşdum bu məhsulları. Ölçü olaraq 20-22-24 santi idi. Hal-hazırda 24 və 22 və 24 santi var. Qiymət 10 və 12 manata. 17-18-ə satılan məhsullar 10 manata və 12 manata indirimə düşübdi. Say olaraq da əlimizdə gördüyünüz kimi arası 40-50 dənə mövcuddur. Sonra burada çay stəkanlarından açılı vitrinə qoyulmayanlar ki var dəyərli müştərilərimiz. Bax, bu çay stəkanı hər kəs soruşurdu. Bax, bu modeli 6 ədədi cəmi 4 manata qoymuşuq endirimə. Sonra bax, yekə qazanlardan hörmətli müştərilərimiz 46 sm diametri olan gördüyünüz granit qazanla borar. Haradasa qiyməti 85 manata düşüb 110 manat olub endirimdə. Bax, belə bir tipdə granit karniyarıq tava deyirlər bunu. Bir çox müştəri karniyarıq kimi tanıyır. Biz tərəflərdə dolma tavası deyirlər. Həm tava, həm qazan. Tava qazan kimi də istifadə edə bilərsiniz. 32 cm diametri, arası 7-8 nəfər ailə üçün ideal bir məhsuldur. Hal-hazırda bu məhsulu bizim dükkanımızda cəmi 48 manatı endirimə salmışıq. Say olaraq da hal-hazırda dükkanımızda mövcuddur. Hətta burada belə bir böyük ölçülər də var. 65 manatlı 42 cm-lik. Sonra bax, burada belə bir ağ rəngdə olan granit qazanımız var. Hörmətli müştərilərimiz, hal-hazırda 85 manatdır dükkanımızda. Sonra bu armudu dəstlərimiz 10 manata qoyduq endirimə, say olaraq da əlimizdə nə qədər istəsəz var. Sonra bu belə bir yeni modellərimizdən biri, belə bir məhsulumuz gəlibdir. Hal-hazırda bizim dükkanımızda cəmi 29 manatdır. 12 ədəddən ibarətdir, belə bir məhsul. Bunların öncəliyi ondan ibarətdir ki, bax, mən bunu təkəlliyəm, ona görə göstərəm. Bunların öncəliyi gördüyünüz kimi çox funksional olmağından ibarətdir. Həm süfrə üstü istifadə edə bilərsiniz, həm də müxtəlif ədviyyatlarımızda yığa bilərsiniz. Qiymət də cəmi 29 manata, belə bir gözəl model, fırlanan model. Burada çayniklər ki var. Bu çayniklər hal-hazırda, bax, bu ölçü dükkanımızda 10 manata, bu gördüyünüz ölçü dükkanımızda 12 manata, bax, bu ölçü. Ən böyük ölçüsü də dəyərli müştərilərimiz sizlər üçün cəmi 14 manata. Burada belə bir modellərimiz var. Bunları heç mən göstərmədim bayaq. 11 manata, bax, bu gördüyünüz model. 10 manata da gördüyünüz bu model. Hal-hazırda da dükkanımızda əldə mövcuddur. Bu gördüyünüz model 9 manatdır. Bu gördüyünüz model 9 manatdır. Və burada belə bir gördüyünüz, bax, bu gördüyünüz modeldə 10 manatdır hal-hazırda. Şamdan var dükkanımızda 20 manatdır. Endirmə salmışıq, bircə dənə qalmışıq.
qabdır. Bax belə bir limon qabları var, 6 manatdır. Bax belə bir limon qabımız var hörmətli müştərilərimiz, 3 manatdır bir dənəsi. Belə bir duz istiot qabılar 7 manata. Sonra bax belə bir məhsulumuz ki var 2 mərtəbədən ibarət 11 manatdır. Paşa Baxçanın limon qabısı 12 manatdır. Bunun da öz yiyəsi var. Bax belə bir limon qabı 9 manatdır dəmir ayaq. Belə bir limon qabı 14 manat. Yəni limon qabı seçdim, maşallah olsun. Bizim dükanımızda çox. Hələ bugün bir növ limon qabı gəlmişdi. Mən onu tapa bilmədim. Mən onu elə göstərmək istəyirdim. Mən çox sizə. Baxaq görək budur. Ay sağ ol. Elə bunu axtarmıram səhərdən. Bax belə bir modelimiz gəlib dəyərli müştərilərimiz. Səhərdən bunu axtarıram, inanırsınız. Ki yeni modellər ki bunun tipində yeni modellər ki gəlir altda qalır. Bax belə bir gözəl modelimiz var limon qabı. Qiymətini tam dəqiq bilmirəm amma sizlər üçün göstərməyə özümə borc bildim bu məhsulu. Ayaqsız modeldir gündəlik üçün məsəl üçün süfrə üstündə. İndi siz bunu öz üst dolabı zənn edin. Çox gözəl görünüşə malik olan bir məhsuldur. Qiymət olaraq da bir o qədər də bahalı bir məhsul olmayacaq dər halda. Yəqin ki bir ədədi 2 manat 50 qəpik falan olar ya 3 ya 2.50 ya da ki ondan da ucuz. Dəqiq bilmirəm qiymətini. Ona görə də ətraflı məlumat verə bilmirəm. İstəyinizə uyğun həm altılı şəkildə də əldə eləyə bilərsiniz, həm ədəd İnşallah ki təşkil eləyərək əldə eləyə bilərsiniz. Bax belə bir modellərimiz gəlibdir Variniya qabları. Hal-hazırda bizim dükanımızda bir ədədi 2 manata endirmə qoymuşuq. Bax bu məhsulun bir ədəd hörmətli müştərilərimiz cəmi 2 manata. Belə 2 manata belə götürəndə nə verirlər də? Bax belə bir gözəl məhsul. Zəhmət olmasa dəyərli müştərilərimiz videomuzu bəyənib kanalımıza abunə olmağı mütləq şəkildə unutmayın. Həqiqətən də buna bizim çox ehtiyacımız var. İnşallah ki, qısa müddət ərzində bayaq vurğuladığım kimi 100 min izləyiciyə çatarıq. Bu və bunun kimi videoları görmək üçün buyurub şərt bölməsində, yorum qismində öz fikirlərinizi bildirə bilərsiniz. Nəyi endirimdə görmək istəyirsiniz, onları bildirin. Çünki hər kəsin fikri mənim üçün çox önəmlidir, dəyərli müştərilərimiz. Bu gördüyünüz lampalar ki var, toy lampası. Bizdə şüşəsi ilə bir yer cəmi 11 manata qoyduq endirimə. Belə deyim, şüşə daxil, şüşə də bəzəkli şüşədir. Çox yerdə 11-ə tək lampanı 3-4 manata şüşəsini satılır, amma bizdə elə deyil. Bizdə dəst şəkildədir. Və burada gördüyünüz su samavarları 23 manat hal-hazırda endirimdədir. Və belə bir Paşa Baxçanın tort qabısı hal-hazırda 25 manatdır və bunun kimi məhsullar da belə deyim dükanımızda çox hörmətli müştərilər. Hətta bir dənə tort qabı gəlmişdi. Onu mən sizə göstərə bilmədim. Bab hansındır bu? Tapa bilməyəcəm onu. Bu qırıq gəlibdi. Bunu ona görə bax bu tipə bu tort qablar gəldi dükanımıza yeni hal-hazırda 18 manatdır dükanımızda. Türkiyə istehsalıdır. Nəzərinizə çatdırıram. Kitayın məhsulu deyil. Dəyərli müştərilərimiz, diqqətiniz üçün təşəkkürümü bildirirəm. Belə deyim, bu vaxta qədər 70 dəqiqədə hətta 1 saat 12 dəqiqədə canlıda danışıram. İnşallah ki, əziyyətimi qiymətləndirəcəksiniz, kanalımıza abunə olacaqsınız, videomuzu bəyənəcəksiniz. İnşallah ki, qısa müddət ərzində də məni arzuma çatdıracaqsınız və 100 min izləyiciyə çatdıracaqsınız bizim bu səhifəmizi. Vaxt var idi bazarda belə deyim düşüb bəzi də dost tanışa hər kəsə zəng vururdum ki, bizim kanalımıza abunə olun. Yəni ki, ilk 10-15 insanla başlayıb hal-hazırda 61 min izləyiciyə sahibdir bizim bu kanalımız. Çox qısa müddət ərzində öz əziyyətimizlə müştərilərimizin sayəsində bu yerə gəlib çatmışıq. İnşallah ki, bundan sonra da 100 min, sonra 150, sonra 200 min, sonra da inşallah 1 milyon hədəf qoyacaq qarşımıza. İnşallah ki, buradakı izləyicilərimiz orada da 100 min, 1 milyon olanda da bizi izləyəcəklər. Hər birimizə dərin təşəkkürümü bildirirəm. Baş ağrısı olmasın videolarımız. Gecəviz xeyrə qalsın, dəyərli müştərilərimiz, diqqətiniz üçün dərin təşəkkürümü bildirirəm. Göstərə bildiyim məhsullar oldu, göstərə bilmədiyim məhsullar oldu. Tək oldum deyə, yəni ki, tək şəkildə bacardığım qədər sizlərə məhsullarımızı
bəzilərini çatdıra bildim, hansının hamısını da olmasa. İnşallah ki, söz verdiyim kimi də bir gün vaxt eləyəcəm, dükkanı bağlı saxlamaq belə qarşılığında da olsa, bir-bir bütün dükkandakı malları sizlər üçün tək şəxsən, mən Nihat təklif eləyəcəm. Diqqətiniz üçün təşəkkürümü bildirirəm, gecəviz xeyrə qalsın dəyərli müştərilərimiz. Hər biriniz var olun. İnşallah ki, 100 minə doğru. Sağ olun.